Ermənistanın paytaxtı Yerevanın Azadlıq Meydanında müxalifətin əvvəlcədən planlaşdırılan mitingi başlayıb. Bildirilib ki, polis bir neçə aksiya iştirakçısını saxlayıb. Etirazçılar Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını tələb edir. Noyabrın 10-da Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ilə Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar arasında görüş keçirilib. Görüşdə Azərbaycan-Türkiyə ikitərəfli hərbi əməkdaşlıq məsələləri müzakirə olunub. Türkiyənin İzmir bölgəsində Egey dənizinin Kuşadası körfəzi sahillərində 4.8 bal gücündə zəlzələ olub. Bu barədə Türkiyənin Kandilli rəsədxanası məlumat yayıb. Xatırladaq ki, oktyabrın 30-da Türkiyənin İzmir şəhərində 6.6 bal gücündə zəlzələ olmuşdu. Nəticədə 114 nəfər ölmüş, 137 nəfər isə yaralanmışdı. Dağlıq Qarabağda və Laçın dəhlizində yerləşdiriləcək Rusiyalı sülh məramlılar müşahidə postlarını qurmağa başlayıb. Laçın dəhlizində Rus hərbiçilərin qurduğu ilk postun fotosu yayımlanıb. Bildirək ki, Azərbaycan Prezidenti, Ermənistanın baş naziri və Rusiya Prezidentinin imzaladıqları birgə bəyanatın 3-cü bəndinə əsasən Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu sülh məramlı kontingenti yerləşdirilir. Eyni zamanda Rusiya Silahlı Qüvvələri Baş Qərargahın Əməliyyat Baş İdarəsinin rəisi Sergey Rutskoy bildirib ki, Rusiya hərbi polis bölmələri Dağlıq Qarabağa göndərilən sülh məramlı kontingentə daxildir. Rusiya ilə Türkiyə Atəşkəs Monitoring Mərkəzi haqqında müqavilə imzalayıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib ki, əldə olunan razılaşmaya görə Qarabağın qalan qismi də Azərbaycana təhvil veriləcək. Azərbaycan ilə Naxçıvan Muxtar Respublikası arasında kommunikasiya xətti təmin ediləcək və bu məqsədlə yol çəkiləcək. Eyni zamanda Xankəndi ilə Ermənistan arasında yol çəkiləcək. Türkiyə razılaşmanın tətbiq edilməsini müşahidə və nəzarət etmək üçün bölgədə qurulacaq ortaq sülh məramlı qüvvələr arasında Rusiya ilə birgə yer alacaq. Prezident qeyd edib ki, atəşkəsə nəzarət üçün yaradacaqları ortaq Türkiyə-Rusiya Monitoring Mərkəzi ilə bağlı saziş bu səhər imzalanıb. Bu mərkəz Azərbaycanın işğaldan azad etdiyi bölgədə qurulacaq.